Bu da işəmin damı. Bu da belə. Bu da dam. Buyur. İsak. Başqa nə? Zeyha, şüfür də bax, qırıqlayıb tökülər ayağımızın altına. Bu da traktor damırdı. Buyur. İsa kişi buyur. Bu da sənin damın. Bu da sənin məhlən. Antik var. Kıpıl. İsəmin damının qapısında antikvar bir tənə qıfıl, zincirli zaddır.